Salam dostlar. Bugünkü dersten itibaren istatistikadan kısa mevzulara toplanacağız. Kısa mevzuların ilk bahsi statistik gruplaşmanın alameti ve növleri hakkında olacak. Bu derste biz gruplaştırma hansı formada aparılır ve hansı kaydalara tabidir onun hakkında danışırız. Derse keçmemişten evvel her birinizi kanalımıza abone olmağa, yeni gelen videoları elde etmek için uzun grup düğmesine tutunmağa davet edirəm. Gruplaştırma. Statistik gruplaşma dedikdə öyrənilən obyektin bir və ya bir neçə əlamətinə görə kəmiyyətcə bir cins qruplar şəklində vahidlərə bölünməsi başa düşür. Yəni burada belə deyək, gruplaşdırma apararkən onun kəmiyyət və keyfiyyət formasında hansı formada bölgülər aparılacaq onu nəzərə almaq lazımdır. Əgər məsələn biz hər hansı bir obyekt varsa, bu həmin obyektin müəyyən bir keyfiyyətini götürürsə, o keyfiyyət hansı bölgə əsasında gedəcək, onun gruplaşdırmanın aparılması, gruplaşdırmanın əsasını müəyyən edilməsi ilə başlayır. Yəni, gruplaşdırmanın əsasını müəyyən etmək lazımdır. Gruplaşdırmanın əsası dedikdə, obyekti xarakterizə edən bir və ya bir neçə göstəricilər başa düşülür. Bu əlamətlər arasında əsasında öyrənilən obyekt kəmiyyətcə bir cins qruplar vahidlərinə bölünür. Yəni, müəyyən bir cins qruplar vahidlərinə bölünür. Məsələn, deyək ki, maşın qrupu var bizim əlimizdə, yəni bir data var, maşınlarla bağlıdır. Bu maşınlarla bağlı olan datanı biz nəyinə görə klasterləyə bilərik, bölgə edə bilərik? Məsələn, onun çəkisinə görə və ya onun eninə görə, uzunluğuna görə, istehsalçısına görə, rənginə görə, istehsal ilinə görə, mühərrik həcminə görə, silindir sayına görə və s. formada bölgülər edə bilərik. Yaxşı, qruplaşdırmanı nəyə görə, hansı düstura görə, hansı bir məntiqi qaydaya görə aparılır. Bununla bağlı Amerikan alimi Sturgess'in düsturu var. Əgər qruplaşdırmanın əsasında kəmiyyət əlaməti durursa, onda qruplaşdırmanın sayının müəyyən edilməsi üçün Amerikan alimi Sturgess'in düsturuna istifadə etmək olar. Bu düstur bu formadadır. N bərabərdir, bir üstə gəlsin, loqarifm ikinci əsasdan N. Yəni burada N nədir? Bizim datanın içindəki müşahidələrin sayı. Və bunun bir başqa yazılım forması var. N bərabərsə 1 üstə gəlsin, 3-dən mində 322 olsun, loqarifm 10 əsasdan N. Bu düstura necə gəlir? Belə bir qısa bir açıqlama formasına, yəni bir dəyişiklik formasına, qısa dəyişim formasına gəlir. Yəni 1 üstə gəlsin, loqarifm 2 əsasdan N bərabərdir. 1 üstə gəlsin, loqarifm 10 əsasdan N bölünsün, loqarifm 10 əsasdan 2. Bunun da bölgü aparanda bir üstə gəlsin 3'ten 1000'de 322 olsun logaritma 10 asasını edilir. Yani orta mektebinde logaritma peki məlumatı olanlar bunu tez bir zamanda tapa bilir de. Ama mesela logaritma bilmeyenler nedir? Yok, kısa bir hatırlatma edeyim. Peki mesela x üstü n beraber bir b kəmiyyəti ise onda logaritma neye beraber? Logaritma x əsasdan b beraberdir n. Yani değişim bu formada. Yani logaritma yani x əsasdan b'nin n bu kuvveti yani bu kuvvet bu hisseye gelir böyle bir değişim forması olur. Gəlin bir nümunəyə baxaq. Belə bir data var əlimizdə. Təqribən 87 data var burada. 87 müşahidə var burada. Biz birinci ne edirik? Bu müşahidələri range edib baxa bilərik buna. Lakin bu range'i neçə bərabər hissəyə bölmək üçün yenə də Sturgess düsturundan istifadə edə bilərik. Burada rəqəmləri yerinə qoyuruq sadəcə belə. N bərabər 1 üstə gəlsin 3 tam. İndi 322 bulsun loqarifmi 10 əsasən 87. Bu da bizə 7'den 1000'de 443 verir. Lakin burada bir şeyi unutmaq lazım deyil ki, burada biz ədədi tam ədədə yuvarlaqlaşdırmalıyıq. Natural tam ədədi yuvarlaqlaşdırmalıyıq və yuxarıya doğru yuvarlaqlaşdırmalıyıq. Bu çox vacibdir. Buradakı halda bizim yəni bölgümüz necə olacaq? Yəni bu ədədlər qrupu 8 bərabər hissəyə bölünməlidir. Biz bu formada onun bölgüsünü aparaq bilərik. Məsələn 11'e qədər olanlar 7 ədəddir, 12'dən 22'ye qədər 7 ədəddir, 23'dən 33'e qədər 5 ədəddir və s. Bu formada bütün sayılar cəm olaraq göstərilir. Yaxşı, bu daha harda faydalı ola bilər? Deyək ki, məsələn sizin peki datanız var, minlərlə, on minlərlə datanız var, amma siz onu harda göstərmək istəyirsiniz? Biz Instagram formasında göstərmək istəyirsinizsə, Instagramda bunu göstərik, bu formada bölgü axtararaq göstərmək olur. Məsələn, deyək ki, məsələn, 11'e kadar olan bu kadardı, 12'den 22'ye kadar bu kadardı,
23'ten 33'e kadar. Bu kadar ben tekriben bile yazıram, göstermiyorum. Sadece forması, Instagram forması ne formadadır, o sadece göstermeye çalışıram. Instagram bir formatıdır ve bu bölgüde istərcə strukturunda əsasən bölgü şeklinde aparılır. Default olarak. Ama mesela R kimi, Python kimi programlarda siz eğer orada datanı vizuallaştırmak istəyirsinizsə, orada artık Instagram'da bu yani bar sayını özünüz müəyyənləşdirə bilirsiniz. Problem yoktur. Aziz dostlar, bu dersimizin sonuna geldik. Kısa videomuzu beğenin, kanalımıza abone olun ve yeni gelen videolar için zıngırıl düğmesine dokunun. Her birinize teşekkür ederim. Çok sağ olun.